Bu günləri Kürdəmir rayonunda İmam Rıza məscidində keçirilən Azərbaycan üzrə 7-ci Quran müsabiqəsinin cəm olublar tələbələr
Əsas məqsədimiz burada bu yarışda həm gözəl Quran oxuyan qarilərimizi müəyyənləşdirməkdir. Eyni zamanda bu müsabiqəni təşkil edənlər, təşkilatçılar bildirirlər ki və biz bu fikirdəyik ki, son zamanlarda cəbhə bölgəsində çoxlu şəhidlərimiz olublar. Həmçinin eyni zamanda oxunan Quran ayələrinin, surələrinin savablarını həmin şəhid qardaşlarımıza hədiyə edirik savabların. Allahdan həmin şəhid ailələrinə, yaxınlarına səbir diləyirik və bu müsabiqədə iştirak edən şagirdlərə, tələbələrə, Quran qarilərinə müvəffəqiyyət arzulayırıq. Bu günlərim Kürdəmir rayoncuma məscidində Azərbaycan üzrə 7-ci Quran müsabiqəsi keçirilir. Mən bu işi təşkil edənləri, bu şəraiti yaradanları, bizlərə, Quran oxuyanlara, Quran sevənlərə, bu şəraiti yaradanlara öz minnətdarlığımı bildirirəm. Allah onların hər birindən razı olsun inşallah ki, bugünkü cavanlar, balaca Qurana həvəs olanlar və Quran-ı kərim oxuya bilənlərə belə şəraiti yaradıblar. Bundan belə də inşallah mən hər bir iştirak edənlərə müvəffəqiyyətlər arzulayıram. Allah təala yollarını açıq eləsin. Allah təala sizdən də razı olsun inşallah. Kürdəmir rayonunun İmam Rıza məscidində Quran müsabiqəsi keçirilir, 7-ci Quran müsabiqəsi və bu iştirakda Quran müsabiqəsində iştirak etməkdə bütün iştirakçılara uğurlar arzulayıram. Bunu təşkil edən bütün qardaşlara, möminlərə dərin minnətdarlığımı bildirirəm. Allah hamısından razı olsun.